Qaradağda daş kərxanasında bədbəxt hadisə baş verib. Kanal 13 xəbər verir ki, Qaradağ rayon prokurorluğundan operativ mediaya daxil olan məlumatda bildirilir ki, martın 27-sində saat 05 radələrində Qaradağ rayonunun Körgöz qəsəbəsi ərazisində yerləşən daş kərxanasında mişar daşı idarə edən kombaniyor 1964-cü il təbəllüdlü Balafər Əmirovun ölməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Aparılmış araşdırmalarla müəyyən edilmişdir ki, kombayn mişarının Balafər Əmirovun baş nahiyəsini kəsməsi nəticəsində o hadisə yerində ölüb. Faktla bağlı cinayət işi başlanmışdır.